Salam dostlar, dostlar. Bugün Survive Surfs oynuyoruz dostlar ve keçe oyunumuza birinci bir deyge. Aha. Her şeyi bağladım. Bir de mikrofonu dostlar yoklayayım ve aha. Dostlar bugün Survive Surfs oynuyoruz dostlar ve yani bu maraqlıdır. Eğer bu Survive Surfs'ın yeni gelmesi istiyorsanız bu video 5 like gelsin ve kanalıma abone ol, like atmayı yazdan çıkartmayın. Yorum yazsanız da çok sevinirim dostlar. Ve size buradan gelen dəfəki bölümə spoiler vereyim. Gelen dəfəki bölümdə kutu açılımı eləyəcək. Ama yani qatacaq. Ona göre de yani çoxlu kutu açılımı eləyəcək. Görün necə oynayacaq. Dağımıza düşü bilər dostlar, yəni sizin kömək eləməsi, yəni mənə 5 like atsanız, yəni bizim dağımızdan deyirlər ki, ötürəcəklər, 5 like gəlsə əgər. Bir də abunə olsalar, ötürəcəklər dağımızda. Biz də YouTube videolarını yaxşı çəkəcəyik. Aha, sandıq var. Bunu atacaq, unsuz. Amma dostlar, yəni bu, gəlin dəfəki bölmə yoxdur. Su və sorusu bilənlər bilər yəni. Bilməyənlər üçün də qısa bir şey deyim. Burada dostlar elə bir ki qatırsız və sizi dağıza gəlin axranik var. Siz qatarları boyursunuz deyə axranik sizin üstünüzə elə bir ki qışqırır dağıza düşür. Siz axranikdən qatırsız. Axranik bir dənə lazımsız, kömək sizə heç nə eləməyən bir dənə iti var. Yəni heç bir yəni it elə deyil, burada axranikin iti elədir. Və ya onlar sizin dağıza düşürlər. Siz onlardan qaçmalısınız. Sonra iki dəfə dostlar ekranı basanda sizə skateboard deyəsən adı türkçülər demişdən kaykay. Biz ingilisə deyəsən skateboard idi. Yoxsa bilməyəm tam. Yadından çıxıb yəni. Bir şey. İki dəfə basanda gəlir. Sonra bu qızılları yığıb sandığı aça bilirsiniz dostlar 500-ə. İstədiyiniz qədər qızıl, yəni qızılınız çox olsa istədiyiniz qədər aça bilərsiniz və adam da bu qızılını adam da ala bilərsiniz. Prosa mənim yəni adam istəmirəm. O papağını açandan sonra papaq bir xarakter var. 3 ya da 2 papaq çıxanda onu sənə verirlər. Aha, belə getdik. Mən Survive Surfs-də dostlar ən çox şey düşünürəm həmişə. İndi biz uçuruq, axranik də uçur, yoxsa uçmur. O elə bir ki, yerdən qaçır. Yəni, onu tam fikirləşməmişəm heç. Əslində, məsələn, uçursa, bəlkə axranik də uçur dağızdan. İti də onu, məsələn, dağızı göstərsələr daha yaxşı olardı. Çünki, onda həm maraqlı olardı. Arada bir karakterimiz yorulub zat belə. Karakterimiz yorulur. Yəni axranik də yorulur. Prosta axraniki görürsüz də. Məsələn qəşəy olardı elə. Mən dostlar əvvəllərdə Survive Surfs oynayırdım. Karakterlərim hamısı vardı amma köhnə karakterlərində. O vaxtlar dostlar az karakter vardı. Az deməkdir. Var idi amma karakter. Beləlicə də olacaq. Dostlar, bir də bu 5 like-ı nəyə görə istəyirəm? Əgər dostlar, Super Cat oyunu var ya, əgər onu istəyirsəniz dostlar, yəni onun videosunda çəkim. Bu videoya 5 like gəlsin, həm də Survive Surfs-ün ikinci bölümünə. İkinci bölümünə də görə 5 like gəlsin. Elə bir ki, ikisi belə 5. İkisinə də, yəni 10 like istəmirəm, çəkir 5 like. Gəlsə, həm Super Cat çəkəcəm, həm də Survive Surfs-də. Uy da 23 min neçə qaçmışam. Bu nə idi? Hə, bilim. Spray. Misyonlardan. Mənə dostlar, baxın. Bu zidin adını. Hasarlar lazımdır. Ki, dostlar, bir dənə. Bir dənə də varmış. Bir dənə şey asacağım. Alacağım daha doğrusu. Ay da, double al gəlir hər şey. 8 dənə, 8 dənə. Burada nə deyir? Rəqə. Şopda nə var? Aha.
bunu. Ücretsiz bir de bu var. Ve aha bu. Sonra dostlar ne var? Baxaq tükanımızda. Heç ne? Mən sizə göstərim. Dostlar baxın. Mən bunu almaq istəyirəm. 60'a. Daha ucuzu vardı elə bir. Yoxsa buydu. Hə buydu buydu. 60'a. Bu nədir? Hə bildim. Bu elə bir ki Crave Cruz deyil yazıb buna da. Bunun başqa cürdü ama o 80'li idi. Yadıma düşdü. Mən edirəm niyə gedib o şəkli. Ödül al var. Bu nədir? Hə. Uyda. İndidən neçə şey mi? 26 dənə. Yaxşıdır ki. Bu nədir? Hə bildim. Getdik. Siz də dostlar çox gözətmək istəmirəm. 34.000 skor qaçmalıyam ki. Burada görürüz yüksək puan yazıb. Onu keçək. Görün keçə biləcəm. Mən keçərəm. Dostlar bir də bu videolarda bir dənə tək çıxıntım. Sevdiğim dostlar nədir? iPhone dostlar tez qızdığı üçün çox tez qızır və qızanda da normal qızmır da çox belə bərk qızır və Allah çaşdım. Alta yemədim. Hər neyse tez keç oyna. Hə. Qızanda da yəni elə belə qızmır da dəhşət qızır. Ona görə də əlim tez isinir. Arada bir dostlar necə deyim, bir əlim çəkirəm, bir əlim oynayıram. Ancaq olur da elə bir çox isinir adam nədir. Dostlar, mən normalda hər gün video atırdım əvvəllər. Mən biraz o şey pozdum. Ora, bura, geç, gəl. İyi videolar çəkəmədim. Yəni, qaydamızı pozduq. İndi isə günlük bir günə 2 video atacağım. Elə bir ki, 2 günə 4 video gəlir. Yəni, həm də dostlar, özümlə video çəkmək həvəsliyəm. Prosa ki, axı donmur. Gedirik, qızıları yığ. Baxın, axırın kəldi dalımızdadır. Axırın ikin iti də vampir deyil, nə deyə. İyrənc bir şey yaxşıdır, sifəti. Dostlar, bizim məhəldə bir dənə axranik var. Tosun bu axranik kimi ancaq dalımıza düşür də. Dizlənməyə deşik axtarıq. Bizə axranikdir, bizdən yekədin deyəkədir. Söz də deyəmirik. Qorxmağımıza qorxmuruq. Prosta bizdən yekədir, söz deyəmirik. Məcbur qalırıq ki, dostlar. Qaçıb gizlənək. Bizdən yekə olduğun üçün, yəni, elə olur. Sən gəl. Aha. Dostlar, bir də burada oyunda məsələn elə karakterlər var ki, 300 nəsə istəyir deyə. O çox çətin çıxırdı. Bəlkə onun açanları halal olsun. Doğrudan deyirəm. Bizdə məsələn dostlar, məhlə elə bir ki, Survivor. Axran dalva düşdü, ISO, Survivor. Bizdə dostlar, 2 dənə axranik var. Elə bir ki, onlar həmişə bizə alıb nəsə gətirirlər. Biz onları həmişə kömür edirik. Ya onlar xoşdur. Üçüncü axranlıqdan zəhləm qaçır. Dalda dalımıza düşür. Durduq yerə. Yəni çox şeylilər də dostlar. O birisi iki axranlıq yox. Onlar yaxşıdır. Biri məsələm elə bir ki 60-70 yaşı var axranlıqın. Heç elə bir ki oxşamır da. 40 yaşındakı, 50 yaşındakı 50 yox da 30 yaşındakı adam oxşur. Amma 70 ya da 80 yaşı var. Arıqdır belə axranik. Adını bindi vermək istəmirəm. Dostlar siz də görürsünüz yəni belə özü bizə məsələn
yaxşı ağ rəngdir. Məsələn, indiyə kimi burada çoxlu ağ rəng olur, olub. Mən indiyə kimi 3 ağ rəng xoşuma gəlib, yaxşı olub həm ağ rəng, həm də bizə istəməyən. Lap əvvəllər sonra o işdən çıxdı. Bir dənəsi dostlar, hələ bura o ağ rəng neçə illik işdir, heç çıxmayıb da şundan. Biz də yəni bu Sulay Surfs videosunda axraniklərdən söhbət gedir də bir dəqiqə mən ölməliyəm. Neçə dəqiqə getdi bu da? Bilə-bilə öldüm dostlar. 10 dəqiqə dostlar videomuzun vaxtı qutarım. Yəni dostlar bugünkü videomuz bitdi. Kanalıma abunə, like, hər şey yəni dostlar. Like, abunə, atsanız dostlar çox sevinərəm. Sağ olun dostlar, var olun.